Təhlükəsizlik, aşkarlama, yoxlama texnologiyaları video dərslərimizin ikinci dərsinə xoş gəlmisiniz. Bu dərsimizi Security Screening Systems başlığı altında öyrənəcəyik. Artıq bilirsiniz ki, bizim bu dərslərdə məqsədimiz həm ingilis dilimizi inkişaf etdirmək, həm də insanların təhlükəsizliyi üçün böyük əhəmiyyəti olan Security Detection Inspection Technologies sahəsini dərindən öyrənməkdir. Burada qeyd etdiyimiz Security Screening Systems alt sahəsi həmin Security Detection Inspection Technologies sahəsinin bölmələrindən biridir, hansı ki, biz bu dərsdə onu öyrənəcəyik. Gəlin, həm bu alt sahəmizin başlığını təşkil edən sözlərin Azərbaycanca mənalarını öyrənək, həm də bu sahəmizin, bu alt sahəmizin nələri əhatə etdiyinə bir nəzər salaq. Birinci sözümüz security, təhlükəsizlik deməkdir. Bunu artıq siz bilirsiniz. Bu tipli birləşmələrdə təhlükəsizlik üçün mənasını da verir. Screening, göstərmək, görüntüləmə mənasını verir. Bu sözün əsl mənası gözlərimizlə görə bilmədiyimiz müəyyən bir şeyləri aşkara çıxarmaq və gözlə görünən hala gətirmək deməkdir. Ondan əlavə müəyyən şeylərin ekranda təsvir olunması, göstərilməsi mənasını da verir. Növbəti sözümüz systems sözüdür. System sözünün mənası sistemdir. Sistem olaraq tərcümə olunur Azərbaycan dilinə. Sistemlər, burada S şəkilçisi də var. System sözü texnologiya sözünə bənzər bir sözdür, amma yüngül fərqlər var onların arasında. System sözünün tam mənası vahid bir məqsədə nail olmaq üçün bir neçə ideyanın, üsulun, qaydanın bir yerdə istifadə olunması və yaxud da vahid bir nəticənin əldə edilməsi üçün bir neçə fiziki komponentin bir yerdə işləməsi deməkdir. Bunun nə olduğunu sizə bir misalla izah edəcəm və həmin misalla da siz bu Security Screening Systems alt sahəmizin nələri əhatə etdiyi barədə də müəyyən məlumatlı olacaqsınız. Bu sistemlər haqqındadır. Bu sahəmiz, yəni avadanlıqlar, cihazlar, texnologiyalar haqqında bir sahədir. Demək, misal verim, təsəvvürünüzə gətirin ki, sizə deyirlər ki, siz bir yerdə yoxlama aparsınız, bir obyektin giriş-çıxışında və yaxud da bir dövlətin sərhəddində oradan keçən insanlara, insanların gətirdiyi qutulara, çantalara nəzarət edirsiniz, təhlükələrdən qoruyursunuz, müşahidə aparırsınız, amma məqsədimiz onları açmadan, qırpmadan, dağıtmadan müşahidə aparmaqdır. Onun üçün bir sistemə ehtiyac duyuruq və siz bu sistemi formalaşdırmaq üçün bir neçə komponenti birləşdirməli olursunuz. Yəni, ora bir şualandırma sistemi, şualandırma komponenti lazımdır ki, skanlaşdırsın həmən obyekti, həmən çantanı. Bir lent lazımdır ki, o çantaları, qutuları daşısın. Bir kompüter sistemi lazımdır ki, həm ekran olsun, həm proqramlaşdırma vasitələri ilə, proqram vasitələri ilə təsvirləri bizim görəcəyimiz hala gətirsin. Siz bunların hamısını birləşdirib bir sistem yaradırsınız və məqsədimizə nail olursunuz. Yəni, dağıtmadan, qırmadan, açmadan o çantaların içini görə bilirsiniz. Burada yaratdığınız qurğuya, avadanlığa sistem deyirlər, çünki bir neçə komponentin birləşməsindən əmələ gəlib. Bu, elə bizim həm bu sahəmizə öyrənəcəyimiz sahəyə aiddir bu misal, həm də sistemin nə olduğunu sizə deyil. Sahəmizin tam olaraq hansı sahə olduğunu sizin təsəvvür etməyiniz üçün mən bir video lent hazırlamışam. Gəlin elə o video lentə baxın, izləyin. Mən də siz izlədikcə izahlarımı verim. Bu video lenti bu sahədə fəaliyyət göstərən, istehsallar edən müxtəlif şirkətlərin, bir neçə böyük şirkətin nümayiş etdirdikləri, öz avadanlıqlarını, öz sistemlərini, istehsallarını nümayiş etdirdikləri videolardan parçalar götürərək hazırlanmışam. Siz baxın, mən də izah edim. Çalışacağam ki, mümkün qədər asan formada izah edim. Demək, görürsünüz, çantalardır, müəyyən lentlərin üzərində gedirlər yoxlanılmaq üçün və burada sistemlər var, bunu cihaz, avadanlıq da adlandıra bilərik. O sistemlərdən keçdikcə onları açmadan
onlara zərər vermədən onların içərisini görürlər. Yəni, burada insanlara aid olan hər şey var. Çantaları, ayaqqabıları, xüsusi elektronik cihazları, digər əşyaları. Burada məqsəd, bu sistemlərdən istifadə etməkdə məqsəd, insanların müəyyən keçid nöqtələrindən təhlükəsiz şəkildə keçmələrini təmin etmək və sürətli şəkildə keçmələrini təmin etməkdir. Yəni, onların çantalarını açmadan, onların qutularını açmadan daxillərinə baxmaq və yaxud da xüsusi sistemlərdən istifadə edərək onların üzərlərində daşıdığı hər şeyi müşahidə edib görə bilmək. Gördüyünüz kimi, bu müxtəlif avadanlıqlar var, müxtəlif sistemlər var, bunun üçün istifadə olunur, insanlar keçirlər, orada dururlar və çox qısa bir müddətdə ekranda onların üzərində olan hər şey təsvir edilir. Burada müxtəlif texnologiyalardan istifadə edilir bunları etmək üçün bu sistemlərin daxilində. Bunlardan biri X-ray tomografiya texnologiyası, ən çox istifadə olunan digəri isə millimetrik dalğa texnologiyasıdır. Bu texnologiyalar barəsində gələcək dərslərimizə sizə detallı izahlar verəcəm. İndi isə görürsünüz, yenə cihazlardan keçirilir əşyalar, obyektlər, qutular və təsvirləri ekranda görünür. Bu məqsədlər üçün əsas fəaliyyəti sərhədlərdə, dövlətlərin sərhədlərində həyata keçirirlər və aeroportlarda və digər yerlərdə. Müəyyən obyektlərdə də ola bilər, iş yerlərində də ola bilər, onların təhlükəsizliyin təmin edilməsi üçün, hətta müəyyən komplekslərdə, evlərdə, hər yerdə bu texnologiyalardan istifadə etmək olar, bu sistemlərdən istifadə etmək olar. Bu sistemlərdən əsasən dövlət təşkilatları istifadə etsə də, bəzi xüsusi özəl təşkilatlar da, təhlükəsizlik təşkilatları da istifadə edirlər. Dövlət təşkilatlarından ən əhəmiyyətli təşkilatlardan biri olan gömrük orqanlarını sizə misal göstərə bilərəm. Çünki bu sahədə çox lazımlı, vacib bir vəzifələrdən birini yerinə yetirirlər. Həm deməli, insanları təhlükələrdən, qlobal təhlükələrdən qoruyurlar. Bilirsiniz, partlayıcılardır, narkotiklərdir, müxtəlif radioaktiv nüvə materiallarıdır, kontrabandadır, yəni qaçaqmalçılıqdır və digər. Həm də onlar bu sistemlərdən istifadə edərək müşahidələrini aparır. Ümumi iqtisadi təhlükəsizliyi təmin edirlər, iqtisadi balansı qoruyurlar, vergidən, rüsumdan yayınma hallarının qarşısını alırlar, aşkarlayaraq bu qapalı qablaşdırmaların, yüklərin daxilində olan bütün hər şeyi. Gördüyünüz kimi, müxtəlif sistemlərdən, müxtəlif qurğulardan istifadə edirlər. Bu qurğulardan bəziləri kiçik ölçülü, kiçik əşyaları, obyektləri müşahidə etmək üçündür. Bəziləri isə böyük ölçülü, böyük yükləri, böyük əşyaları müşahidə etmək üçün istifadə olunur. Və təsvirlər ekranda əks olunur. Operatorlar bu sahədə xüsusi təhsil almış analiz operatorları təsvirləri görür, müşahidə edir və oradakı hər şeyi ayırd edə bilirlər. Bəlkə də siz baxanda deyirsiniz, bunu necə bilirlər? Onlar bu sahədə xüsusi təhsil alıblar. Yəni, bu avadanlıqlardan istifadə etməklə onlar demək olar ki, hər şeyi orada, obyektin içində olan hər şeyi görə bilirlər. İndi görürsünüz, nəqliyyat vasitələrini də oxşar sistemlərlə yoxlayırlar və rentgen görüntüləri ekrana gəlir. Operator yenə bu nəqliyyat vasitəsinin daxilində nəyinsə gizli şəkildə keçirilib-keçirilmədiyini aşkarlayır. Baxın, burada pul aşkarlayıblar, burada isə bir silah aşkarlayıblar həmin sistemlərin köməyi ilə. Görün, necə əhəmiyyətli sistemlərdir bu sistemlər. Biz isə bu dərsimizdə bu sistemləri öyrənəcəyik, bu sistemləri sinifləndirəcəyik, kateqoriyalara aid öyrənəcəyik. İndi isə görürsünüz, böyük ölçülü yük maşınlarını, yük nəqliyyat vasitələrini yoxlayan cihazları, sistemləri göstərir və siz artıq inanıram ki, bu sahənin hansı sahə olduğu haqqında müəyyən məlumata sahib oldunuz. Dünyada hər yerdə istifadə olunur bu sistemlərdən, çox vacib, əhəmiyyətli sistemlərdir. İndi yenə görürsünüz, yük maşını keçir sabitləşdirilmiş sistemin daxilindən və onun tərkibindəki hər şey
xüsusi ekranlarda müşahidə olunur operatorlar tərəfindən. Yenə qeyd edirəm, bu operatorlar analiz operatorları xüsusi təhsil almış operatorlardır və onlar orada görünən hər bir nöqtənin, detalın nə olduğunu tam dəqiqliklə, əminliklə bilirlər. Yəni, bu sistemlərdən istifadə edən bir təşkilatın nəzarət mərkəzindən keçərkən sizin nə isə gizlətməyiniz mümkün deyil. Deməli, indi texnologiyalardan danışım sizə, bunlar necə bu görüntüləri əldə edirlər? Skanlaşdırma texnologiyası əsasında əldə edirlər. Bunu skanlaşdırma adlandırırlar. İngiliscə scan deyilir buna, scanning. Skanlaşdırma nə deməkdir? Skanlaşdırma xüsusi texnologiyadan istifadə edərək müəyyən bir obyektin bütün təsvirini elektronik hala salıb bizim başa düşəcəyimiz formada ekranda və yaxud da müəyyən bir kağız üzərində təsvir edilməsinə skanlaşdırma deyirlər. Baxın, indi insanları necə skanlaşdırdığını göstərir. Ya millimetrik dalğalardan istifadə edilir burada, ya X şüalarından. İnsan bədənində, insan üzərində, insanın paltarından və dərisindən başqa nə varsa hamısı xüsusi ekranda təsvir olunur gördüyünüz kimi. Və çox sürətli bir sistemdir. Çox rahat, istifadəyə yararlı. Baxın, görün, 3 saniyə çəkmədən bir şəxs yoxlanılır və digər şəxs qəbul edilir. Çünki bu qurğular çox sürətli, bu sistemlər çox sürətli işləyirlər. Bu, insanlar üçün nəzərdə tutulmuş, insanların yoxlanılması üçün nəzərdə tutulmuş sistemlərin işləmə texnologiyası idi. Bu isə bir az köhnə texnologiyadır, amma hələ də istifadə olunur. Bu da qapalı qablarda olan cisimlərin, obyektlərin, çantaların skanlaşdırılması üçün bir texnologiyadır. Yenə X şüalarından istifadə olunur. Gördüyünüz kimi, təsvir bütün detalları ilə hissə-hissə skanlaşdırılıb, bizim gördüyümüz ekranlarda göstərilir, bizim başa düşəcəyimiz formada. Yenə qeyd edirəm, bu təsvirləri xüsusi təhsil almış operatorlar, analiz operatorları tam anlayırlar. İndi isə sizə ən müasir texnologiyanı göstərirəm burada. Bu, dünyanın demək olar ki, bu sahədəki ən müasir texnologiyalardır. Bütün istiqamətlərində istifadə olunur. Bu, screening dediyimiz göstərmə proseslərində, sistemlərində. Baxın, iki cürdür. Bir neçə generatordan ibarət sistemlər var və eyni anda bütün istiqamətlərdən qəbul edirlər təsviri və dönən bir generatordan ibarət sistemlər var. Sürətlə dönən bir generator və bir neçə generator. Bunlar ikisi də oradan keçən obyektin, cismin bütün hər yerini 3D formatında təsvir edirlər. Yəni, elə bir skanlaşdırma, X-ray tomografiya fəaliyyətə həyata keçirirlər ki, biz artıq ekranda onları istənilən istiqamətdən döndərib hər yerinə baxa bilirik, həmin çantaların, qutuların içində nə olduğuna. X-ray tomografiya, computer tomography də deyirlər buna, buca bunun müasiri aldı, kompüterləşdirilmiş tomografiya tibdə də var. Görün, baxın, indi yük maşınlarını hansı texnologiya ilə skanlaşdırdıqları göstərilir. Bu da demək olar ki, eyni texnologiyadır, ümumi adı skanlaşdırmadır. Alt texnologiyaları isə X şualandırılmasıdır. X-ray deyirlər buna ingilislər. Röntgen şualandırılması da deyirlər. Bu aşağı enerjili və yüksək enerjili şualandırma gücünə malik sistemlər var. Sadəcə olaraq şualandırırlar və təsviri əldə edib ekranlara ötürürlər. Baxın, indi kiçik nəqliyyat vasitəsinin hansı formada skanlaşdırdıqları qeyd olunur və təsvirin necə olduğu da bir kənarda göstərilir. Demək olar ki, bu tipli sistemlərin, avadanlıqların hamısında oxşar texnologiyadan istifadə edirlər. Ümid edirəm ki, artıq bu sahənin hansı sahə olduğu haqqında kifayət qədər məlumatınız oldu. Gəlin, indi davam edək. Dərsimizi öyrənməyə, həm ingilis dilimizi inkişaf etdirək bu sahədə, həm də bu sahəni öyrənək.
Mən bu sahəmizi, indi gördüyümüz sahəni, Security Screening System sahəsini 3 kateqoriyaya ayırmışam sizin daha rahat başa düşməyiniz üçün. Birinci kateqoriyamızı adlandırmışam Things Screening. Things Screening nə deməkdir? Screeningin artıq nə olduğunu bilirsiniz, görüntüləmə, göstərmə. Things bu sahədə o mənanı verir ki, yəni nəzarət obyekti olan hər şey. Şəxsin müəyyən bir yoxlama nöqtəsindən keçərsən, öz yanında apardığı çantaları, digər əşyaları, saatı, qolbağı, telefonu, kompüteri, qutusu, özü olmadan keçirdiyi, müşahidə etmədən keçirdiyi yükləri, bütün hər şey things adlandırılır. Nəqliyyat vasitələrindən başqa və adamların özündən başqa. Things screening kateqoriyasında həmin çantaları, dediyim kimi, qutuları, şəxslərin bütün əşyalarını yoxlamaq üçün nəzərdə tutulmuş sistemlər yer alır. İndi gəlin, bu sistemlərin hansı sistemlər olduğuna baxaq, həm də dediyim kimi o sahədə ingilis dilimizi inkişaf etdirək. Buna baxmaq üçün biz bir asan yol seçirik. Bu sahədə fəaliyyət göstərən dünyada bir çox istehsalçı şirkət var, təşkilat var. Mən onlardan öndə gedənlərini çıxarmışam, ən yaxşılarını, ən böyüklərini. Demək, bunlar 4 şirkətdirlər, onlar haqqında məlumat verin. Biri L3Harris şirkətidir, çox böyük bir Amerikan şirkətidir bu. Bu şirkət demək olar ki, ağlınıza gələn bütün çətin texnologiyalardan istehsal edir, həmçinin indi bizim nəzərdə tutduğumuz texnologiyalar. Bunlar müdafiə sənayesi texnologiyalarda istehsal edirlər. Növbəti şirkət Rapiscan şirkətidir. Rapiscan şirkəti də Amerikan şirkətidir. Böyük bir şirkətdir, çox uğurları olan bir şirkətdir. Bu, indi öyrənəcəyimiz sahədə avadanlıqlar, sistemlər istehsal edən bir şirkətdir. Digəri Smith Detection şirkətidir, bir ingilis şirkətidir. Bunu çox adam Alman şirkəti kimi bilir, amma bu bir Alman şirkəti deyil. Böyük Britaniyada bütün texnologiya istehsalları ilə məşğul olan Smith Group adlandırılan bir böyük bir şirkətlər qrupunun qollarından, bölmələrindən biridir bu şirkət, Smith Detection şirkəti. Dünyanın bir çox ölkəsində filialları var, bir filial da Almaniyadadır və ona görə, o böyük filialına görə bunu bəzən Alman şirkəti kimi adlandırırlar. Bu da həmin avadanlıqlar, sistemlər istehsal edən bir şirkətdir, hansı ki bizim öyrənəcəyimiz. Bir də var Nuktek adında bir Çin şirkəti. Sizi inandırım ki, bu şirkət son dövrlərdə yaranmasına baxmayaraq istehsal gücündə artıq bunları keçib. Çox, necə deyərlər, çox istehsalları var. Hər bir istehsalda nə qədər növləri var. Çox güclü bir şirkətdir, çox məlumat əldə edə biləcəyimiz bir şirkətdir. Bu şirkətləri sizə niyə deyirəm? Həm məlumatınız olsun, həm də biz onların pəncərəsindən baxacağıq bu sahəyə. Çünki bu şirkətlərin məqsədi müştərilərin məmnuniyyətini qazanmaq üçün, istehsallarını onlara təqdim etib satmaq üçün gücləri nə varsa ortaya qoymaqdır. Nümayiş etdirirlər, hər şeyi detalları ilə izah edirlər, ayırd edirlər ki, müştərilər üçün rahat olsun. Və müştəri də texnologiya sahəsində çox məlumata malik olmadığı üçün daha sadə formada sinifləndirib, onların başa düşəcəyi formada təqdim etmək istəyirlər. Bu təqdimatda önə çıxan Nuktekdir, mənim nəzərimdə Nuktek şirkətidir. Ona görə mən Nuktek şirkətinin pəncərəsindən sizə bu sistemlərin, avadanlıqların hansı sistemlər olduğu barədə məlumat verəcəm. İndi gəlin, baxaq, Nuktek şirkətinin daxil olaq məhsullarına, elə ingilis səhəmizi də öyrənməyə davam edək. Görürsünüz, burada açıldı Products and Solutions. Zəhmət olmasa qeyd edin bu sözləri. Product məhsul deməkdir. Yəni, bir şirkətin satış üçün istehsal etdiyi bir məhsul, bir avadanlıq, bir şey. Bunu məhsul adlandırırlar. Product olur məhsullar.
And solutions həllər deməkdir. Solution həll deməkdir. Bu nədir? Sizin müəyyən bir probleminiz var, müəyyən bir məsələniz var, nə isə yerinə yetirmək istəyirsiniz, bir texnologiyaya ehtiyac duyursunuz. Onlar bir həll formalaşdırıb sizə satırlar. Bu fiziki bir həldə ola bilər, əqli bir həldə ola bilər. Buna solutions deyirlər. İndi daxil olaq bunların həllərinə baxaq. Nuktek şirkətindən niyə incəliyirəm? Çünki bizim sinifləndirməyə uyğun sinifləndiriblər. Onlar öz istehsallarını. Baxın, bunların Baggage and Parcel Inspection adlandırdığı bir hissə var. Bu, bizim indi qeyd etdiyimiz Things Screening hissəmizə çox uyğun gəlir. Bundan sonra biz People Screening Vehicle screening-i də öyrənəcəyik, onların nə olduğunu. Hələ ki, gəlin Things Screening hissəmizi öyrənək və Nuktek şirkətinin bu istiqamətdə hansı istehsalları, hansı sistemləri olduğuna baxaq. Burada diqqət edin, başlıq kimi veriblər Baggage and Parcel Inspection. Qeyd edin, baggage bagaj deməkdir. Bagaj nə deməkdir deyə bilərsiniz? Bagaj şəxsin müəyyən bir səyahət edərkən, müəyyən nəzarət nöqtəsindən keçərkən üzərində olduğu hər şeydir. Yəni, onun çantasıdır, qutusudur və digər qapalı halda olan bağlamalarıdır. Parcel isə parsel deyirik biz buna. Bunu siz bilirsiniz, əsasən post göndərişlərində istifadə edirlər bundan. Bir kağız örtüktür, bir neçə əşyanın, malın bir yerdə yığılıb üzərinin örtülməsi, qablaşdırılması deməkdir. Bağlama deyirik biz buna, parcel. İnspeksiyonda yoxlamadır, bunu bilirsiniz. İndi bu başlığı verməkdə bunların məqsədi nədir? Bu başlıq altında olan avadanlıqların, sistemlərin nümayiş etdirirlər. Biz həm onların sistemlərinə bir qısa nəzər salaq. Artıq dərsimizin əvvəlindəki videoda görmüşük bunlar necə sistemlərdir. Və həm də bu adları öyrənə, ingilis səhəmizi inkişaf etdirək bu sahədə. Burada baxın, demək, yazıblar Mail and Carry-on Baggage. Mail, post deməkdir. Post, qeyd edin, post, mail. Post, bizim bildiyimiz post. Post göndərişləri ilə göndərilən əşyalar, cisimlər, bizim sifarişlərimiz. Hamısına mail deyirlər. And carry-on isə əldə daşınan deməkdir, carry-on. Yəni, siz avtobusla, qatarla, təyyarə ilə səyahət etdiyiniz zaman əlinizdə götürəcək qədər yüngül və ölçüləri aşağı olan bütün hər şey, qutular, çantalar və digər şeylər carry-on adlandırılır. Bagajda, bagajda bilirsiniz. Carry-on bagaj, yəni əldə götürülən bagaj. Bunları yoxlamaq üçün bir avadanlıqdır. Görürsünüz, belə bir avadanlıqdır. Eyni qaydada işləyir. Birinə nəzər salaq, digərlərin ötəri sözlərimizi öyrənib keçərik. Açılsın sizə biraz böyük formada. Bunların da, görürsünüz nə qədər Nuktek şirkətinin istehsalları var. Açırsan, daxildə də bu istiqamətdə fəaliyyət göstərən nə qədər modelləri var. Biz bunlardan birin məsələn götürək. Tutalım ki, bu modelimizi götürdük. Bu modelimizdə görüntüsünü görürsünüz. Çanta buradan qoyulur, bu tərəfdən çıxır. Xüsusi ekranları var. Bayaqşı təsvirlərdə təsvir olunmuşdu. Və skanlaşdırıldıqdan sonra təsvir ekrana göndərilir. Analiz operatoru ona baxır. Bunların hamısı eyni texnologiyanın işlədilir. Burada texnologiyalarında çox vaxt qeyd edirlər bunlar. Burada nədənsə qeyd etməyiblər. X-ray şualandırma texnologiyaları. X-ray deyirlər buna. Tomografiya texnologiyası. Demək, gəlin qayıdaq əvvəlki hissəmizə, görək başqa nələri yoxlayırlar bunlar cihazlarının. Həm də biz bilək ki, o cihazlarına nələri yoxlamaq olur, nələrə nəzarət etmək olur. Nəzarəti də niyə edirik, onu birinci dərsdən bilirsiniz. Həm təhlükələrin qarşısını almaq üçün, həm də öz məqsədlərimizi həyata keçirmək üçün. Demək, burada ikinci bunların kateqoriyası nədir? Luggage and cargo. Luggage elə baggage sözünün sinonimidir. Eyni mənanı verirlər. Baggage izah elədim. Amma luggage bəzən bəzi ingilislər luggage deyəndə daha böyük ölçüdə olan bagajları nəzərdə tuturlar.
And cargo bilirsiniz nədir? Gəmilərdə, təyyarələrdə, xüsusi böyük nəqliyyat, yük nəqliyyat vasitələrində daşınan yüklərə kargo deyirlər. Yük deməkdir kargo, yüklər. Bu avadanlıqlar isə həmin böyük yükləri yoxlamaq üçündür. Görürsüz, bunun giriş hissəsi böyükdür, çərçivəsi ki, böyük yüklər oradan keçib göstərilə bilsin bu ekranlarda. Sonra var large and pallet cargo. Large geniş deməkdir, geniş, böyük. Pallet palet deməkdir. Bunu bəlkə də çoxlarınız bilirsiniz. Palet sadəcə bir platforma adı, taxtadan çox vaxt düzəldilir və mallar onun üzərinə qoyulur. Çoxlu mallar, çoxlu yüklər. Kargo da yükdür da, elə görürsünüz, pallet kargo. Və paletlərlə bir yerdə görüntüləmək üçün istifadə olunan bir sistemdir, bir avadanlıqdır. Gördüyünüz kimi eyni texnologiya, eyni quruluş, eyni sistem ekranları var, təsvirlər orada göstərilir. Demək, biz bu sistemlərlə bunları da eləyirik. Birinci kateqoriyamızda, Think Screening hissəmizdə bunları eləyirik. Sonra Mobile Check adlandırdıqları xüsusi nəqliyyat vasitələrinin üzərinə quraşdırılmış bunların sistemləri var. Bunlar necədirlər? Bunlar adından da bildiyi kimi mobildirlər. Yəni, bunlar müəyyən bir yerə sürülüb, harada ki, yoxlama fəaliyyətimizi həyata keçirmək istəyirik, orada dayandırılır və yoxlama həyata keçirilir. Bunların operator hissəsi burada yerləşdirilir, bagajlar, yüklər bura qoyulur, çantalar, qutular bura qoyulur və eyni sistemdir, eyni texnologiyadan işləyir, təsvirlər ekranda göstərilir və qərarlar verilir. Bu da bu tipli istehsallarıdır. Yeri gəlmişkən deyim, bütün kateqoriyalarda həm sabit bərk edilmiş, həm mobil, yəni özü hərəkət edə bilən nəqliyyat vasitələrinin üzərinə quraşdırılmış, həm də daşına bilən sistemlər istehsal edir bu şirkətlər. Nuqtek şirkəti də istehsal edir. Məsələn, bax, görürsünüz, bu mobil bir istehsaldır. İstənilən yerə sürüb, motorlu nəqliyyat vasitəsi ilə orada dayanıb fəaliyyətimizi yerinə yetirə bilərik. Bu, təkərli bir sistemdir. Bunu isə təkərləri ilə çəkib və yaxud da itələyib haradasa saxlaya bilərik. Bunlar isə sabitləşdirilmiş sistemlərdir. Görürsünüz, sabitləşdirilir və harada qoymuşuqsa orada fəaliyyəti yerinə yetiririk. Demək, bunların bu kateqoriyadakı Things Screening kateqoriyasındakı axırıncı avadanlıqları CT avadanlıqdır. CT Computed Tomography deməkdir. Computed kompüterləşdirilmiş mənası verir. Computed kompüterləşdirilmiş. Tomografi isə X şüalarından istifadə edərək təsvirlərin əldə edilməsi deməkdir. Tomografiya əsasən tibbdə istifadə olunur. Yeni texnologiyadır. Bunu sizə bayaq videoda göstərdim. Dünyanın ən yeni texnologiyasıdır. 3D formatında təsvirləri əldə etməyimizə kömək edir. Baxın, belə bir quruluşlu avadanlıqlardır. Burada da özləri də qeyd ediblər. Is a newly developed, yeniliklə inkişaf etdirilmiş CT, Computed Tomography, kompüterləşdirilmiş tomografiya texnologiyasıdır. Bunu da artıq bildiniz. Artıq demək olar ki, bir dəqiqə, biraz burada qarışıqlıq oldu. Demək olar ki, bu Think Screening kateqoriyamıza aid olan sistemlərlə tanış olduq. Məhsullarından tanış olduq. Və indi keçək People Screening. People adamlar deməkdir. Screening göstərmə, görüntüləmə. Adamların görüntülənməsi kateqoriyasında hansı sistemlər var, onunla tanış olaq. Yenə Nuqtek ilə davam eləyək. Çünki Nuqtek şirkəti dediyim kimi çox yaxşı sinifləndirib istehsalların və bizim sinifləndirməyə uyğundur. Baxaq adamlara. Bunlar belə adlandırırlar. Personnel screening. Personnel düzgün tələffüsüdür. Personnel screening. Personnel şəxsiyyət deməkdir, yəni insanlar. Screening də görüntülənməsi deməkdir. Ora daxil olaq, yəni onun üçün istehsal etdiyi sistemlər, avadanlıqlar. Biz bunları düzdür, istehsalçı pəncərəsindən baxırıq. Amma bir tərəfdən də başa düşürük ki, biz bunları harda, niyə istifadə edirik və onların adları ilə tanış oluruq. Çünki
Əgər gələcəkdə bu sahə ilə məşğul olmaq istəyənləriniz vardırsa və yaxud da hal-hazırda məşğulsunuzsa, siz bunların beynəlxalq adlarını, ingilis adlarını bilməlisiniz. Mənə məna verdiyini də bilməlisiniz. İstehsallarından birinin adını adlandırıblar penetration. Penetration bir şeyin içinə keçmə, girmə və oradan keçmə mənasını verir. Girmə və yaxud da oradan keçmə. Bunlar texnologiyanın adını qoyublar buna. Yəni, bu sistemlərdə, bu cihazlarda istifadə etdikləri bir texnologiyadır. Bu, insanların görüntülənməsində istifadə etdikləri texnologiyalar əsasən iki texnologiya olur. Bir, bax, belə bir cihazlardır. İnsan daxil olur içinə, əllərini qaldırır və təsvir olunur xüsusi ekranda onun üzərində olan hər şey və yaxud da bədəninin daxili. Bu penetration adı altında istehsal etdikləri bu cihaz İnsanın həm xaricində olan hər şeyi göstərir, həm də daxili orqanların göstərir. Necə göstərir onu deyim, niyə göstərir deyəcəm. İki texnologiya ilə göstərir. Birinci texnologiya X-ray şualandırılması, aşağı enerjili, çünki sağlamlığa zərər verməyən olmalıdır, insanı yoxluyurlar. Low energy deyirlər. Low energy. Bu, imenli penetration-a aiddir ikiz şuaları ilə. İnsanın içindən keçir, üstündə nə varsa hər şeyi ekranda təsvir elətdirir. Aşağı enerjili ikiz şualandırılması texnologiyası ilə. Bir də millimetrik texnologiya var. O, bu avadanlığa aid deyil. Yəni, insanlarda bundan istifadə edirlərsə. Çünki zərərsiz texnologiyalardır. Mən indi onu da izah eləyəcəm. Bunun haqqındakı məlumatlara bir nəzər salaq. Görək, burada qeyd ediblər, yoxsa etməyiblər bunlar. Ediblər. Baxın, low dose, aşağı dozalı X-ray transmission. X-ray ötürücülüyü, imaging texnologiya. Imaging təsvir etmə demək, texnologiyası. Yəni, bunlar bu texnologiyadan istifadə edir. Buna niyə istifadə edirlər, onu deyim. Niyə insanın daxili orqanlarında görmək istəyirlər? Çünki bəzi insanlar var, öz məqsədlərinə nail olmaq üçün əməliyyat etdirib qarınlarına və yaxud da bədənlərinin digər hissələrinə onlar üçün dəyərli olan gizlətdikləri şeylər qoydururlar. Məsələn, partlayıcılar, narkotiklər, brilliant, qızıl, belə bahalı obyektlər, cisimlər yerləşdirirlər və bağırsaqlarında, başqa orqanlarında da, mədələrində də aparmağa cəhd edirlər. Bu avadanlıqlar vasitəsilə biz, bu sistemlər vasitəsilə biz onları tam müşahidə edib aşkarlaya bilirik. İndi gəlin, digər bunların istehsalına baxaq. Adını qoyublar transmission. Transmission yenə ötürmə deməkdir. Enerjinin keçirilməsi, ötürülməsi. Bunun mənası budur. Transmission ötürmək, enerjinin deməli köçürülməsi, keçirilməsi bu mənanı verir. Bu avadanlıq da bu tipli bir avadanlıqdır. Digər avadanlıq, görürsünüz, quruluşları eynidir. İnsanın içində keçməsi üçündür. Backscatter texnologiyası var. Yenə adın backscatter qoyublar. Backscatter ayrı yazılıb, çox vaxt bir yerdə yazılır. Back geri deməkdir, scatter saçılma deməkdir. Saçmaq, saçılmaq. Geri saçılma, yəni şualandırma aparılır. İnsanın üzərinə geri saçılan fotonlardan təsvir əldə edilir və insanın bədənində, amma bu çox da yüksək dozalı deyil, ancaq paltardan başqa olan cisimləri göstərir və dərinin bir az altını göstərir. Yəni, əzələ aşağısına oca keçə bilmir bu texnologiya. Sonra bunların millimeter wave adlandırdıqları, bayaq dedim, bunu detallı incələyəcəyik. Millimeter wave adlandırdıqları bir texnologiya var, insanın skanlaşdırılmasında istifadə etdikləri bir texnologiyadır. Millimeter wave necə bir texnologiyadır? Millimetrik dalğalardır, elektromagnit dalğalar. Millimetrik elektromagnit dalğalar şualandırılır burada duran insanın üzərinə. İnsanın paltarından başqa orada nə varsa, haradadırsa, hamısı bu təsvirdə göstərilir. Amma insanın bədəninin daxil göstərilə bilmir. Çünki millimetrik dalğalar aşağı enerjili bir dalğalardır və dəridən o tərəfə keçə bilmir. Belə avadanlıqlardır, belə sistemlərdir. İndi gəlin, artıq tamamladıq bunların bu istehsallarında. Niyə Nuktek ilə davam edirəm? Nuktek demək olar ki, bütün növ, bütün texnologiyalarla istifadə edən
sistemlər yaradıbdır və biz onların təsvirində bunları görə bilirik. Onların nümayişində biz görə bilirik ki, bunlar hansı texnologiyalardır. Biz artıq bu kateqoriyamızı da incələdik, bu alt sahəmizə aid olan people screening, adamların göstərilməsi, görüntülənməsi. Qaldı bizim vehicle screening kateqoriyamız. Vehicle nəqliyyat vasitəsi deməkdir, screening görüntülənmə deməkdir. Vehicle deyəndə biz onu başa düşürük, həm nəqliyyat vasitəsini, həm də onun içində olan yükləri görüntüləmə. İndi gəlin, yenə Nuktek şirkəti ilə davam eləyək. Görək, bunların nəqliyyat vasitələri üçün nələri var? Baxın, burada Cargo Vehicle Inspection adında bunların bir bölməsi var, daxil oldu ora. Adına baxın, Cargo and Vehicle Inspection. Cargo yük deməkdir. Vehicle nəqliyyat vasitəsi deməkdir. Inspection da yoxlamaq deməkdir. Cargo and Vehicle, yəni həm yükün, həm də nəqliyyat vasitəsinin yoxlanılması. Bunlar belə sinifləndiriblər. İndi bunu öz sinifləndirməmizə uyğunlaşdıracaq. Demək, birinci istehsalı fixed adlandırılan bir istehsaldır. Fixed bərkidilmiş deməkdir. Bərkidilmiş, sabitləşdirilmiş, ora tikilmiş, quraşdırılmış. Bunlar bilirsiniz, böyük nəqliyyat vasitələrini yoxlamaq üçündür. Tırları, yük maşınların və balaca nəqliyyat vasitələrini də yoxlamaq olur bunlarla. Ona görə də bunun adını qoyublar, bu istehsalların adını fixed qoyublar. Gedib quraşdırırlar, yoxlama nöqtəsində tikirlər, hazırlayırlar və orada yoxlama fəaliyyətini həyata keçirirlər. Mən də bunların hamısının içinə daxil olmuram, çünki birinci videomuzda siz kifayət qədər gördünüz belə sistemləri, belə avadanlıqları. Birinci nümayiş etdirdiyimiz videoda. Sonra bunların var relocatable adlandırdıqları bir quraşdırma. Görürsünüz, eyni prinsipdir, sistemlərdir, oxşar texnologiyanın X şualandırması ilə skanlaşdırırlar maşınları, təsvirlərini əldə edirlər. Amma növləri fərqlidir. Bəziləri sabitləşdirilmiş, fixed olur, bəziləri relocatable, geri dəyişdirilə bilən olur. Yəni, qoşquya qoşub, hara istəyib aparıb, orada istifadə edə bilirik. Bəziləri mobile olur. Yəni, nəqliyyat vasitəsinin üzərinə quraşdırılır və sürülüb, harada istədik, orada dayanıb yoxlama fəaliyyətimizi həyata keçirə bilirik. Relocatable-ı da bildiniz, eyni prosesdir. Nəqliyyat vasitələri bu çərçivənin içərisindən keçirlər, skanlaşdırılırlar və təsvir ekranda göstərilir. Bütün hər şeyi detallı şəkildə təsvir olunur, həm içərisindəki yüklər, həm də nəqliyyat vasitəsinin özü. Mobile hərəkət edə bilən deməkdir, yəni özü bir yerdən digər bir yerə özünü apara bilən deməkdir. Bu da nəqliyyat vasitələrinin üzərinə quraşdırılmış texnologiyalardır. Görürsünüz bunu. Yeri gəlmişdən qeyd edim, bunlar yüksək dozalı X-ray şuaları ilə işləyən sistemlərdir. Baxın, bu railway. Dəmir yolu deməkdir, railway qeyd edin, dəmir yolu. Bu da dəmir yolu vaqonlarının, yük vaqonlarının, qatarlarının yoxlanılması üçün quraşdırılmış bir sistemdir, istehsal edilmiş bir sistemdir. Sonra var fast scan adlandırılan bir sistemimiz. Bu nədir? Fast sürətli deməkdir, scan skanlaşdırma deməkdir, sürətli skanlaşdırma. Bunun bu birisilərdən fərq ondan ibarətdir ki, tutalım ki, onlar bir saat ərzində 10 nəqliyyat vasitəsini skanlaşdırıb yoxlaya bilirlərsə, bu sistem bir saat ərzində 20 nəqliyyat vasitəsini, yəni sürətli yoxlaya bilir. Sonra var portal. Portal, portal deməkdir. Portalın nə olduğunu da sizə izah edim. Xüsusi məqsədlər üçün nəzərdə tutulmuş böyük darvaza deməkdir. Görürsünüz, böyük darvazadır. Bu tərəfdən şualandırma sistemləri var, bu tərəfdən detection hissəsi var, xətt keçişi var. Şualandırılır generator tərəfindən, skanlaşdırılır və məlumat mərkəzinə ötürülür. Operator öz analizini, öz fəaliyyətini həyata keçirə bilir. Portalda belə bir sistemdir. Bunlar bir neçə istiqamətdə istifadə oluna bilir. Ya nəqliyyat vasitəsi özü bunun içərisindən keçib skanlaşdırılır, ya da özü Gantry adlandırılan bir sistemlə işləyir, özü reislərin üzərində hərəkət edib nəqliyyat vasitəsini o başından bu başına keçirək, onu skanlaşdırır. Belə. Ya da nəqliyyat vasitəsi su remen vasitəsi ilə daşınıb onun içərisindən keçirilir. Bu da belə bir texnologiya. Yəni, qruplaşdırsaq, bu tipli istər bu nəqliyyat vasitələrin yoxlamaq üçün olsun, istər bu adamları yoxlamaq üçün olsun, istər
bütün hər şeyi yoxlamaq üçün olsun, yəni malları, qutuları, çantaları, insanlara aid, keçən insanlara aid olan əşyaları yoxlamaq üçün olsun. Bunların hamısına aid 3 qrup var. Bir qrup sabitləşdirilmiş, bərk edilmiş, bir qrup daşına bilən, bir qrup da nəqliyyat vasitəsinə quraşdırılmış, özü hərəkət edilə bilən. Bunlar sistemlərdir. Siz artıq bu sistemləri öyrəndiniz. İnanıram ki, kifayət qədər məlumatınız oldu. İndi gəlin bir bu digər istehsalçı şirkətlərə də bir ötəri baxış keçirək. Görək, o istehsalçı şirkətlər öz istehsallarında necə nümayiş etdirirlər? Həm də sloganlarına baxaq, biraz ingiliscəmizi orada da artıraq. Smith Detection-a baxaq. Smith Detection bir ingilis şirkətinə. Biz heç Nuktekin sloganına baxmadıq. Gəlin bir Nuktekin də ana səhifəsinə. Elə var, burada yazıbdır. Creating a safer world. Daha təhlükəsiz bir dünya yaratmaq. Creating, yaratmaq. A safer world, daha təhlükəsiz bir dünya. Safer, daha təhlükəsiz. World, dünya. Safe, təhlükəsiz deməkdir. Safer, daha təhlükəsizlik deməkdir. World də dünyadır. Görürsünüz, sloganından da bilinir ki, bu hansı məqsədlə istehsallar edir. Smith Detection-ın sloganına baxaq. Deyir ki, making the world a safer place. Making dünyanı daha təhlükəsiz bir yer etmək. Making etmək, the world, dünyanı. A safer place, daha təhlükəsiz bir yer. Place yerdir, safer, daha təhlükəsiz edə bilir. Üstə qeyri-müəyyən artikldir. A safer place, daha təhlükəsiz bir yer mənasını verir. Baxaq Rapiskanın sloganına. Görək, Rapiskan nə deyir? Nə oldu Rapiskan? Aha, Rapiskanın sloganı daha böyükdür. A global leader in security screening products and solutions focused on maximizing threat detection and operational success. Demə indi qulaq alsın. A global leader. Global leader, başçı. Global bilirsiniz, yəni dünya çərçivəsində, bir ölkə çərçivəsində yox, dünya çərçivəsində başçı. In security screening, təhlükəsizlik görüntüləməsində. Screening görüntüləməsi, security təhlükəsizlik in dadədir. Products and solutions. Products məhsullardır, solutions da həllərdir. Security screening products and solutions olur təhlükəsizlik görüntüləmə məhsulları və həllərində. İndi də var burada. Focused, yəni diqqətini cəmləmiş, əsas diqqətini yönəltmiş deməkdir, fokuslanmış. On maximizing threat detection and operational success. Maximizing, yəni maksimumlaşdırılmış, yəni ən yüksək səviyyədə. Threat təhlükə deməkdir. O dediyimiz, bunu birinci dərsdə qeyd eləmişik. Partlayıcılardır, narkotiklərdir, radioaktiv materiallardır və digər şeylər. Bunlar təhlükə adlandırılır. Threat detection. Detection aşkarlama deməkdir. Bunu bilirsiniz birinci dərsdən. And operational success. Operational istifadə deməkdir. İş, istifadə. Success isə müvəffəqiyyət, uğur deməkdir. Yəni, istifadədə uğur qazanıb bizim istehsallar. Bunun sloganı budur. Yəni, biz global liderik bu sahədə və bunların görürsünüz, security screening production solutions-dan hiss olunur ki, bunlar nə üçün nə istehsal edir. Bu da Rapiskanın. Bir də var bizim çox böyük şirkətimiz, L3 şirkətimiz. Bunun, düzdür, mən bunun əsas ana səhifəsinə daxil olmuşam. Burada bunların bütün texnologiyaları var. Çox böyük bir şirkətdir. Əsasən, Amerikanın dövlət hökumətlərinə bu istehsalları edir. Təhlükəsizlik texnologiyaları əsasən. Kosmik avadanlıqlarda, sistemlər də istehsal edir. Aviasiya avadanlıqları da, silahlar da, müdafiə sənayesi məhsulları da. Daxil olaq bunların, görün burada, bu iki şirkət sonradan birləşib, L3T və Harris şirkəti sonradan bir şirkət olublar. İndi bu, bizə aid olan istehsalları L3T şirkəti istehsal edirdi. Həmişə yenə də bir içərdəki bir diviziya bölmə kimi yenə o istehsal edir. Daxil olduq. Burada production servisə daxil olsaq, görərik ki, bunlar o qədər istehsallar eləyirlər. Baxın, görün nə qədərdir bunların istehsalları. Divizyona daxil olaq. Diviziyalara görə ayıraq. Burada çünki bizə aid olan bölmə security and detection-dır. Tapaq onu
S hərfinə gələk. Baxın, tapdım J. Security and Detection Systems. Bu deyə buradadır. Security and Detection Systems. Daxil olaq ora və bizə aid olan hissə açılsın. Burada artıq bunlar bizim az öncə sadaladığımız sahəmizə aid olan istehsallar edirlər. Və elə qısa bir nəzər salaq, görək bunlar necə adlandırırlar. Tutaq ki, görürsünüz, Advanced Personnel Screening. İrəlləmiş, yəni inkişaf etmiş bu sahədə. Personnel, yəni şəxsi heyət, şəxs insanlar, screening görüntüləmə. Bunun üstünə vursaq, ona aid avadanlıqlar göstəriləcək. Baxın, o tipli avadanlıqlar burada nümayiş edilir. Buradan sağ tərəfdən istəsək, o avadanlıqlara baxa bilərik. Sonra bunların var, bizə aid olan, düz deyək ki, Oregon Facility Check Baggage Screening. Check Baggage, tutaq ki, yoxlanılmış bagajların, qeydiyyat alınmış bagajların təsvir edilməsi. Aviation Checkpoint, Air Cargo, hava nəqliyyatında görüntüləmə. Bax, bunun üçün çoxlu istehsalları var. Bunları daha detallı incələmək üçün Productsdan girib, bunların emailini həmən hissələrin dərindən analiz eləmək olar. Görürsünüz, burada ujəyə konkret göstərir məhsullar. Çox qalmayaq, yəni elə-belə qısa sizin üçün məlumat olsun deyə deyirəm. Həm şirkətləri tanıyın, həm də ki, o şirkətlərin nə olduğunu tanıyın istəyirəm. İndi Rapiskana gəlin, baxaq, görək bunlar necə məhsullar istehsal eləyirlər. Rapiskanda da, baxın, Productsda daxil olsaq, görəsiniz ki, bagajların, baggage, bagaj and parcel inspection və parsellərin yoxlanılması üçün, tutalım ki, girdik, çoxdur burada camadın yoxlanılması üçün. Hər şirkət ayrı-ayrı sinifləndirmələr aparıb, özünə uyğun, öz müştərilərinə uyğun. Mənim ən xoşuma gələn Nuktek olduğu üçün və bizim sinifləndirməmizə, kateqoriyalarımıza uyğun olduğu üçün mən Nuktekdən sizə izah elədim. Görürsünüz, computer tomography texnologiyası ilə istehsal elədiyi bir tutaq ki, avadanlıq var. Hamısını qeyd ediblər, birinə daxil olaq. Belə bir avadanlıqdır. Onu nümayiş etdiriblər burada. Vursaq videosunda görə bilərik. Bu, Rapiskan şirkətinin istehsalı. Bu, nə oldu? Videom balacalaşdı. Çək-çək kənarda dursun. Aha. Dəqiqə qatdım, qarışdırdım. Aha, Rapiskana baxdıq. Rapiskana baxdıq. Nə oldu? Bir dəqiqə. Rapiskana baxdıq. Gəlin qayıdaq. Baxaq digər istehsalçılara. Smith Detection-a da gəlin bir nəzər yetirək. Görək hələ Smith Detection şirkəti necə istehsallar edir. Girək bunların da məhsullarına, Products and Solutions məhsullar. Bizə uyğun Border and Port Security Screening. Burada bir hissəmiz var. Border and Port Security Screening. Bura bir daxil olaq, baxaq görək hələ bunların necə istehsalları var. Və bir də burada görürsünüz, Beskan adında bir istehsalı var. Transmission X-ray People Screening. Bunları artıq bilirsiniz. Hamısını demişəm, Transmission nədir? X-ray, X şualar deməkdir. People, adamlar deməkdir. Screening, görüntüləmə. Belə bir cihazı var. Eyni prinsiplərlə işləyir. Produkta, məhsula daxil olsaq, biz görə bilərik ki, necə bir məhsuldur. Baxın, görürsünüz, insanlar yenə daxil olurlar avadanlığın içinə və burada ekranda İnsanların həm daxili, həm də xarici görünüşü təsvir olunur. Nələri vardırsa təsvir olunur. Qaydaq. Burada Smith Detection-ın bir istehsalı var. Mənim o qədər çox xoşuma gəlir ki, qoy görüm onu tapa biləcəm. O, tapsaydım sizə göstərəm. Budur. Ego. Bu barədə sizə danışmaq istəyirəm. Bu məhsul, bu sistem çox xoşuma gəlir. Burada nə edirlər? Görürsünüz, bir metal çərçivəsi var. Buradan daxil olur şəxs, metal detektordur. Üzərində metal bir şey vardırsa, haradadırsa siqnal verir. Onu birinci aşkar eləyirik. Kifayət deyilsə, deyirik ki, dur burada, bu formada, əllərini qaldır və ekranda biz onu millimetrik dalğalarla şualandırıb,
Üzərində nə vardısa paltarından başqa hamısını görürük bu ekranda. Çox sürətli bir sistemdir insanların yoxlanılması üçün. Belə bir sistemdir, gördüyünüz kimi. Çox xoşuma gəlir bunların bu sistemi. Həm çox təhlükəsiz, həm də çox sürətli bir sistemdir. Sonra Simis Detection-ın digər istehsalları da var. Görürsünüz, bax, da çox girmirəm bunların hamısının içərisinə. Vaxtımız çox getməsin. Nəqliyyat vasitələrinin yoxlanılması üçün var. Adlandırıblar Light Vehicle Low Energy Inspection Systems. Oxşar adlardır. Light Vehicle yüngül nəqliyyat vasitəsi deməkdir. Low Energy aşağı güclü enerjili inspection yoxlama sistemi. Sonra var belə avadanlıqları. Görürsünüz, adını nə qoyublar? CT Explosive Detection System. CT Computed Tomography deməkdir. Kompüterləşdirilmiş tomografiya. Bunu izah elədim. Explosives Partlayıcılar Detection aşırılama sistemi. Bu da belə bir sistemdir. Gördüyünüz kimi müxtəlif istehsalçı şirkətləri, müxtəlif istehsallar var. Bu da böyük nəqliyyat vasitələrinin yoxlanılması üçün HCVG adlandırılan Heyman Cargo Vision Gantry sistemidir. Gantry, bayaq demişdim. Gantry bu da portaldır. Sadəcə olaraq hərəkət edən bir portaldır. Belə bir portaldır. Reyslərin üstündə hərəkət edir. Gantry Inspection System. Yəni, bu Gantry yolundan yoxlayan bir sistem. İndi gəlin son məlumatları sizinlə paylaşım və dərsimizi bağlayaq, dərsimizi yekunlaşdıraq, çünki artıq özümüz də biraz yorulduq. Ağır bir dərsdir. Dərsimiz aydın oldu sizə. Demək, Security Detection Inspection Technologies əsas başlığımızın altında Security Screening Systems bölməsini öyrəndik və bunu 3 kateqoriyada incələdik. Birinci kateqoriyamız Things Screening idi. Yəni, bütün hər şeyin şəxsin yanında apardığı qutu, çanta, şəxsə aid olan hər şeyin göstərilməsi üçün sistemlər. People Screening idi, adamların göstərilməsi, görüntülənməsi üçün sistemlər. And Vehicle Screening və nəqliyyat vasitələrinin göstərilməsi üçün sistemlər. Biz bunları öyrəndik. Ümid edirəm ki, hamımız üçün faydalı oldu. Yenə ola bilər nəsə yadımdan çıxar, unudaram deməyi. Sizdə nəsə sual yaranır. Sualınızı cavablandırmaq üçün mən hazıram. Nə sualınız olsa, xahiş edirəm siz sadəcə olaraq qeyd edin. Bu videoların aşağısından mən cavablandırım. Dərslərimiz davam eləyəcək. Sizin başa düşəcəyiniz formada təsnifləndirib, mən dərsləri davam etdirəcəm. Həm ingilis dilimizi inkişaf etdirəcək, həm də bu sahəni dərindən öyrənəcək. Bu dərslik bu qədər. Hamınıza uğurlar arzu edirəm. Hələlik sağ olun.